geçeceğim yol tarafına çağırmışıq. 102-yə də müraciət elədik. Amma 102-dən bizə cavab verən olmadı. Təcili yardıma zəng elədik sizə görə. Xanım, necə çəkməyə? 102-yə məlumat verdik, heç kim bizə cavab vermədi və sonda təcili yardıma zəng etməli olduq. Nə etməliyik biz? Sizcə nə etməliyik? Bax, siz deyin də nə etməliyik? Əşi, mən dişdəyəm. İçkilidirlər, bunlar. İçkilidirlər, içkilidirlər. Tam da olasınca, medya olasınca. Türkçülər yox.